Alnı kaplı var. Var. Güzel. Mesela mi? Varsa ya da varsa bir sıfır mesle bakalım. Tamam. Parmağın yok. Çatı çatı. Yok lan. Olan gibi görüşüyor. Allah benim elime var. Güzel parmağı. Elime bulaşıp olacak. Kağız nədir? Baro qatıb qoymuşsun. Bayaq sizə verdilər, qarşınızda idi, qatladınız qoydunuz. Səhmət olmasın. Qara mənim. Kim? Vaqiyyət. Salam əleyküm. Bu nədir? Bunu niyə satdınız? Bu doluq qoymuşam qramatı. O birisini də hamısını versin, şəkilini bura qoy. Bura qoy. Hər şey bunu götürmür, bura. Yox, hamısını çıxar. Hər şey daimin ballaqla demir, çıxartsın, çək. Çıxar. Kənara niyə qoyursunuz ki onları? Yox, bunu qardaş, doluq qoyur qramatı. O birisini şey eləmir. Çıxart, hamısını çıxart. Sən çək, sən çək. Mən nə çəkim, sən çək. Çəkirəm. Belə siyah olmur, çək. Bunu da çəkilir, hələ bunu verirsin, çüşdü. Ayaqdan bunu verir. Yəni bir də, nə tarix var, nə şey var, nə pasport qeydiyyatı var, nə ünvan var. Tök çək. Pasport qeydiyyatı deyil mi? Bəs ünvanlar? Yox deyil, bu pasport qeydiyyatı deyil. O birisi mi? O birisiləri də verir. O birisiləri də verir. Var, var. Deyilən yoxdur, deyil var. And üçün. Aç, hamısın, hamısın. Aç, bir bir çək. Bu sessiz ya, saxta. Bu geç, karısı. Ben. Canım Ali. Siz mən çəkmişəm, var hamısı. Hardadır o biletenlər? Yeri biləcəksiniz. Biraz içəri eləyəcəksiniz. Keç. Başqa nə var? Faktiki olaraq gördük də biz onu ora qoyanda. Bir dənə görün orada nə qədər adı var? Orada nə qədər? Heç bir ünvanı yoxdur. Orada bir dənə yəni olsun. Orada neçə dənə seçici adı qoyulur? Bu mən gördüyüm bir dənədir. İndi görünməyən nə qədərdir? 7 Bəli. Qardaş Allah sizə. Keşkiş yox.